Bu da bizim doğma Bakımız. Dünyanın ən gözəl yerlərini gəzəndə, ən konfortlu otellərində dincələndə çox-çox darıxdığımız bir şəhər. Günbəgün gözəlləşən və genişlənən Bakımızda nələr baş verir, nələr? Çünki yalnız biz də havalimanına inərkən bizi ilk növbədə doğmalarımız deyil, güləriz, taksi sürücüləri qarşılayır. Yalnız biz də hansısa mağazaya daxil olanda satıcı müştəri ilə deyil, müştəri satıcı ilə salamlaşır. Yalnız bizim avtobus sürücülərimiz avtomagistralda avtobusu saxlayıb, sonra arxa-arxaya verib əl sallayan müştərini götürə bilər. Yalnız bizim sürücülər tıxacda olarkən problemi siqnalla həll etmək istəyirlər. Yalnız biz də qonaqların gətirdiyi şirniyyatı digər qonaqlığa hədiyə kimi apara bilərlər. Yalnız biz də eşək, fil və dəvə ölçü vahidi kimi istifadə olunur. Nəhayət, Şəmi və Şöşü. İllərdir bu eldən, obadan didərgin düşən qəhrəmanlarımız. Xaricdə qaz vurub qazan doldurandan sonra onlar yenidən vətənə döndülər. Özü də əli dolu. Yolda birim can güdürəm mən, maşını oradan sürürəm mən. Bunu görsə də qayı, məni saxlamır dayı, çünki mənəm mən qaqaş atam. Alır cündən cünə atsanları Dolaşdı dildən dilə dastanları Hamı bilir, hamı bilir Nasosunu dursun qayıtın bir qolu Bir asın qayıtdan uzaqdır yolu Gecikmədən tez sola döndər rolu Bizi bu şəhər nafta xurqanları Kim bilir, qəlbimin ağrışını kim bilir Həsrətin yanılışını Thank you.
başını yoklaya. Abi aç şey, limon aparım. Ne kim ne şey? Ha der söz koyuyorum, der kontrabanda aparsın, ne aparsın? Ha ne kontrabanda kardeş, limon aparırız. Her limon yoklaya gören abi. Ha ne yokluysa maşının içi doludur limonla. Söz koyuyorum. Ha olsun lan, ha ne olur, biz kardeşimizdir, dostumuzdur. Ne diyelim ki? Limon aparırız. Lan burada ne var ki? Şalvar yastas giyinir köy neyzarı. Modunu kalıstukta gezir bütün diyarı. Günde bir işle meşgul dişem yahal aldı. Şeminin pulu kazanmardı fikri kararı. Elinde benzin baçakı bir tane aksak kalemi. El adı yala, el adı yala. Bizim şaşı bizim şemi. El adı yala, el adı yala. Bunu bahçede var, indirin bunu içeride. Vay lazım. Can, can felaç ol, can, can. Baba kaç. Aycin! Baba koyma ne tavsiye. Aycin! Ne istiyorsan? Aycin! Şurada sen. Ha ne istiyorsan, bak onu eliye sensin ama bunun canından çık. Suluk elyan olsa çeşerdim. Suluk elyan? Seçmişi özümüzə məkan dağı. Dağlardan düşmər yaşağı. Biz beləyi, beləyi, beləyi. Biz beləyi, beləyi. Ədədim yavaş oldu, bu boyluğuna markan görmürsən sən qabaqda. Hızlı yığışdı, brat ağıllıyor. İmişli də başqacırdı, həyat ağıllıyor. Özlü yığışdı, brat ağıllıyor. İmişli də başqacırdı, həyat ağıllıyor. Gül kimi danışmıştım, hazır eləmişdim sponsoru, geldi zibil koydu. İşin sen yoktu, şaşırsın. İşin yoktu, da cizli, tıfaydı. Ben sana dedim, başa getirmeye yolu bıraktım. Tezel hazırlaştırmıştım, başını bir saatte pişirin, bir saatte pişirin. El ama. Kaydıp birisin buranın maniyesi. Yavrarsın, bakma. Can alan işveli ten ağzına kurban. Kes sola, dalınca düşse gir dalana. Olarla oyna gizlen kan. Süray geldi kaç kaç kaç. Rüşvet horlar, maşenlikler.
Maşenlikler yerler. Bak, ağzlarına pul. Yüz dolar yiyin. Burada toy oğul da var. Burada kuru toy oğul da var. Kriminalli zonalı şirvan. Çatdırmayanın. Bizi salıb bu vəziyyətə, vay vay. Başlayırıq söhbətə, vay vay. Hamı gələcək heyrətə, vay vay. Hədi, nə oldu lan şöşü? Hədi, gəldi. Yol çıxmaq olmur bundan, gəl çıx da şöşür. İki dəqiqə, turla o çayı mayazada sokum oku turlamışsın orada. Turla bile görmüyor bitirsən. Nə gəl, gözlə gələrəm məndə. Ha ha ha!
Sen benim istediğim kız bari xeyir ol, belə danışsan, ha bacı. Gedə, gedə, get, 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 get burdan. Gedərəm də o yana da gedərəm. Gedə, bu əməlli başdı. Mənim xalam oğlu. Bu nə sifət də, özündən xəbərin var, nə günə düşmüsən, ha sən, ha? Sən özündə günə düşmüsən, ha? Mən sevirəm, qızı istəyirəm, konkret alacağam. Ha, bacı, biri sənin var. Ektib, ektib bilmirəm, mən səni dindirmirəm. Cəhənnəm ol, xalanımız da başına dəyir. Buna bax, elə bir... Kilsən başına, bu boyda gedənin elədiyi hərəkətlərə bak. Bu boyda gedənin danışdığı sözlərə bak. Bu əsən sifətlə, ha? Yokluğun içimdə bir ateş gibi tutuşmuş bedenim yanıyor sanki. Ne olur terk etme seven kalbimi. Gidersen sevgilim yaşayamam. Asla asla yavaş yavaş bomba bomba bala bala. Asla asla yavaş yavaş bomba bomba bala bala. Asla asla yavaş yavaş bomba bomba bala bala. Asla asla yavaş yavaş. Sen benim adımı niye batırırsan axı? 50 köpük şəmin eləmsən sən, sən 50 köpük eləmsən. Xəbərin var? Qarıqdalı 1 manat, 1 manat qarıqdalı. Gəl görək. DJ Şəmiş oşudur ən birinci kanalda. Qoyubdular çoxlarını belə seriyalla dalda. Ola bilməz onlara baxan gülməyərək dayansın. Güləcəkdir olsa da lap tamaşatı dəmli halda. Bəyənir onlar bilər. Köşünün kreditini bağlamışıq, mənim kreditim bağlanıb. Sonra bizim yaxın dostlarımız olub. Xırda şeyləri diskotekada qızla zadla tanış olduq. Gördüm yazıqdır, kimsəsiz deyib kreditiz adı var. Vermişəm, demişəm Allah qarı deyib. Ay sağ ol, maşın alıb şöş olaraq. Bu sizin ağlıoza batan işdə öyle. Bu sizin qəlboza girən şeytan, hansı şeytansa yaxşı şeytan. Ayrılık isteme, canımı iste. Ayrılmam imkansız, ayrılamam ki. Kente bir kente, dedi. Hayli meyhoş olmuşam, hastası, hastası. İndi sarhoş olmuşam, hastası. Sən səsini tanı bu gəncə ləhcəsini Fırat Ağali kəlməsini hər yana bildirməliyəm Gəncəliyəm zəhər Niyə elə qiç kimi siqnal verirsən bayaqdan ala köşü? Bilmirsən bəs, Gəncədə belə bir adət var. Bura çatdın, burada bir dənə salam verirsən camiyə. Ondan sonra sürüb gedirsən. Nə danışırsan? Vay, onda qoy bir dənə salam da mən verim də. Durmətimi süzərəm, oyna gülürüm oyna Oyna gülüm oyna Şeyranın düzə gəlməz Oyna balam oyna İzlətmə yüzünü Oyna gülüm oyna Oymasın düzə gəlməz Oyna balam oyna Müzik
Sən ki, gəlib Gədəbəydə Cahamata İran kartofunu satırsan, sən başqa Başım üstə elvan yanır çıraqlar Xoş gəlibdi toya gələn qonaqlar Başım üstə elvan yanır çıraqlar Xoş gəlibdi toya gələn qonaqlar olsun bu toy mübarek olsun ey mübarek olsun bu toy mübarek olsun ey mübarek olsun bu toy mübarek olsun ey mübarek olsun bu toy mübarek olsun Gəlin gedik əzəyləzəkdir Maşına bıraq bəzəyləzəkdir Hey, what's up, this is Aaron from Spain Gülüşəndə dolan gəz, gülüşəndə dolan gəz Yenə güllər arasında Gül-gül yanağından güllə çan yazına qurban Ay, şimdi xoşbaxt olasan, xoşbaxt olasan, nə məsələdir? Nə olub, palatkaya niyə sökürlər? Toyanı, cahamatanı, gəlin amı? Qaçdı gəlin, gəlin qaçdı. Hara qaçdı? Hara qaçdı, hə? Buyur. Hə, nə qaçdı, nəsən, hə? Hara qaçdı? Mürtləşirsən bizlə. Hara qaçdı da, mən nə bilim niyə qaçdı? Demir kəndirin odur da, kəndirin odur. Bilsən ki, niyə qaçdı, ben niyə oynayıram? Buradan sevdiyimən doğma məkan Cəllabada Bağlıdır eşq ilə cismimdəki can Cəllabada Vurğunam sevdiyimən doğma məkan Cəllabada Bağlıdır eşq ilə cismimdəki can Cəllabada Oh.
kalinka moja, sadu jagoda kalinka, malinka moja. Tekrar sen ben ev yok. Ben peynimi harap ettiysen ev yok. Peynimi harap ettiysen ev yok. Peynimi harap etti kurt diyor. Ev yok. Tüm benim mazgımı harap etmişsin. Ben baktım da getirdim ki ben Rus dilini de bilmiyorum. Ev yok, ev yok. Bu nədir? Bezmi? Belə həyat var. Bir də ərbə dansı, onun ərbə də deyir ki, istəmiyorum, boşanır, boşanır. Bu nədir? Bu nədir? Eşitsən. Bu nədir? Bezdirmək belə həyat olar. Bezdirmək belə həyat. Nə? Bir də arvad alsan. Bir də arvad alsan, arvad da deyir ki, səndən boşanır. Nə var ey arvad? Mənə boşanacaq, eşitsən. Boşanacaq, ona heç kim eşinə deyən deyil ki, arvad. Mənim adım çıxacaq, mənim adım çıxacaq. Damad mənə fitnə zəzlər çağıracaq. Sonra mən hansı qız alacaq, mənə hansı qız gələcək, mənim adım çıxılacaq. Sonra eşitsən. Sonra mənə deyəcəklər ki, yaxşı, yaxşı kişidir, arvad getməz deyəndən, qalar deyəndən. Belə şey nə olur? Nə olur? Nə olur? Mən də dəli, zonda maşını gedək irəli. Elə sürək ki dayanmayaq, baxan desin dəlidir dəli. Sən də dəli, mən də dəli, zonda maşını gedək irəli. Elə sürək ki dayanmayaq, baxan desin dəlidir dəli. Lali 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 l
kanzua ayağım uşa
Ben söylemiştim size görüşeceğiz diye. İyi yolculuklar. Kalk.